Hazır söz. Nereli? En iğneli heyvan. Kirpi. Atın balasına ne deyirik? Dalça. Keçinin balasına ne deyirik? Kuzu. Keçinin. Tepi. Aferin. İneğin balası? Kuzu. Koyunun balası? Kuzu. Bəli. Pişiyin balası? Mavi. Bura baxın zəhmət olmaz. İtin balası? Küçük. Aferin. Bəs dəvənin? Keçək. Aferin. Bəs domuzun balası nədir? Nədir domuzun balası? Soş? Tuşka. Aha. İnsandan sonra danışa bilən yeganə canlı hansıdır? Tutuquşu. Aferin. Tutuquşu az danışır. Az danışır. Kulaqlarını diliylə təmizləyən hansıdır? Sular. Sular. Suda batmayan. Kirpi. Su içməyən. Koala. Cüzgüdə özünü tanıyan. Kar olan hansıdır? Yılan. Bir ay ayaq. Bəli, bir ay ayaq üstə dayana biləcək heyvan hansıdır? Fil. Yox, ayaq üstə. At. At. Mənim at bəyir. İnsanların sadiq dostu hansı heyvanda? İnsanların sadiq dostu hansıdır? İnsanların sadiq dostu hansı heyvanda? Aferin sənə. Ən qorxaq hansıdır? Yılan. Qorxaq. Dovşan. Dovşan. Dovşan nəyi sevir? Kök. Bir də? Kələk. Kökün faydası nədir? Kök. Aferin sənə qızım. Bəs kələmin tərkibində çoxlu nə var? Su. Su. Başqa nələrin tərkibində çoxlu su var idi? Xiyar. Bir də? Bir. Bir de neyin tərkibində? Qarpuz. Qarpuz. Ən böyük gülən meyvəmiz elə hansıdır? Gülən meyvəmiz. Qarpuz. Bəs ən böyük tərəvəzimiz? Mənim baba. Süper, sən Nur. Bəli, Nərgiz, buyur. Nə deyirdin, Nərgiz? Bəli, paydası mənim bahçıya gedir, atam da, anam da. Bahçıya gedir? Mən bahçıya aparır. Çox istəyirsən dayı və? Bəli. Mən də balaca olanda bahçıya getmişdim, oynamışdım, nələr istəyirdim. Uşaqlar, ən təmbəl heyvan hansıdır sizcə? Təmbəldir, yatır elə. Ayıdır, ayı. Ayı. Bəs ən hiləcər hansıdır? Hiləcər olan hansıdır? Tülkü. Tülkü, bəli. Tülkü ev heyvandı, vəhşi heyvandı. Vəhşi. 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 Uşaqlar. Vəhşi. Ay, uşaqlar. Hansı tərəvəzdir ki, həm şirin olur, həm acı? Biber. Biber, süpersiz. Hansı tərəvəzi doğrayanda gözümüzdən yaş gəlir? Soğan. Soğan. Bəs hansı tərəvəzdir ki, onun adına nağıl var? Turp. Turp. Bəs biz hansı tərəvəzdən şəkər alırıq? Soğan. Bəli, supersiz. Əl çalaq sizə. Qızlar, nağıllar necə başlayır? Nağıl oxuyanda biz necə başlayırıq? Biri vaydı, biri yuxaydı. Aferin, süpersən. Bəs nağılı sonlandıranda, qutaranda necə deyirdik? Qutardı. Elə deyirik? Yox, göydən. Göydən, mənim nağılı kitabda nağılı var. Mənim kitabda bir nağılı var. Siz sevirsiniz nağıl oxumağı? Bəli. Kim oxuyur sizə nağıl? Anamız. Sonra kim oxuyur? Nədəmin. Bəs sonra kim oxuyur? Mənim özüm oxuyuram nağılı. Kursda sizə kim oxuyur nağılı? Mən.
Maraqlı oxuyur? Bəli. Xoşunuz gəlir? Bəli. Axırıncı dəfə hansı nağıl oxuyub müəlliməniz? Qoğal. Qoğal oxuyur? Bəli. Qoğal axırda kim yedi? Tülkü. Bəli, tülkü necə heyvan idi? Mənə. Kim yedəcək? Kim yedəcək? Mənə. Hayır, canım. Heyvanlar var. Hansı heyvanlar var? Ama benim içimde tülkü, canavar, bir tane fil, bir tane meymun, bir tane de ama bir tane de şiir, bir tane de kuş. Şahar, en sevdiğiniz bayram hansıdır? Belki de Azerbaycan bayram. Bayram, bayrak demirəm, bayram. Mənki 8-ci. 8 mart? Bəli. Mənki isə 9-cu. 9 mart? Hə, amma mən bilmirəm. Novruz bayramını sevirsiniz, yeni ili sevirsiniz. Yeni ili sevirəm. Yeni ildə kim mən gəlir? Şaxta baba şalırdı. Mənim mən yatanda bayramı. Mənim yatanda Şaxta baba mənə hədiyyə qoymuşdu. Aslında plastik idi. Belki ise qatar idi. Bir defa görmüşdüm ki bayramımı yatmışdı. Gelin mənə bayramda durmuşdu. Dünün bir defa bayram olanda demişdi. Mənə qoymuşdu mu anamız? Sonra da demişdi ki Şaxta baba məktubu apalım. Ha, ne getirmişdi Şaxta baba sənə? Axşam getirmemişdi. Mən axşam gördürmüşdü. Axşam getirdi. Sonra da yumurta almışdı səhər oldu. Nərgiz, eləmə kızım. Nur, sənə nə almışdı Şaxta baba? Mənə ayı almışdı. Nur, sənə nə almışdı? Mənə... Ne? Mənə Şaxta baba... Mənə Şaxta baba lol bebek vermişdi. Sağ olsun. Uşaqlar, sizə bir sual verəcəm. Görün, kim daha gözəl cavab verəcək? Siz bilirsiniz də, biz qardan qar adamı düzəldirik. Düzdür? Mənə bu ilə qar yağında qar top oynuyordum. Yaxşı elərdim. Uşaqlar, qulaq asın. Qar adamın burnuna biz nə qoyuruq? Hansı tərəvəsi qoyuruq? Kökü. Aferin sənə, Nur. Uşaqlar, kök olmasa başqa hansı tərəvəzi qoya bilərdi onun burnuna? Nə qoya bilərsiniz onun burnuna? Pomidor. Sən nə qoyarsan, Yüksür? Mən kök qoyarım. Kök qoya bilmirsən, nə başqasını qoymalısan? Mən pomidor qoymaq istəyirəm. Aha, bəs mən pomidor. Mən isə köyəti. Köyəti qoyarsan, oğluma. Nur, bəs sən nə qoyarsan? Sən yox, kökü qoya bilmirik də, Nur, başqa bir seçim etməliyik. Pomidor. Aha, aydındır. Atanız yemək pişirir evdə? Ama atamız dönə pişirir. Mən də ata pizza. Ananızın ən sevdiyi yemək nədir, Nur? Ananın ən sevdiyi yemək. Mən çəkdim. Ama Döner düz otur. Düzəlləşir. Döner kartof fırı. Kartof fırı. Bəs Nurun anası nə sevir? Nur, anan nə sevir ən çox? Nəyi? Ət. Ət sevir. Uşaqlar, ən sevdiyiniz mahnı hansı mahnıdır? Nəyi pizza var. Başqa bir sevdiyim mahnı yoxdur. Nəyi sevir. Hansını? Nəyi sevir. Necədir ki o mahnı? Oxuya bilərsən? Mənim mahnım aleyleydi. Necə oxuyurlar o mahnını? Aleyleydi. Bəlkə isə pizza parıqam. Bəs, İngidur, sənin sevdiyin mahnısıdır? Mənim iki dənə... Güzəlləşək, Nərgiz. İlk növbə sən hansı mahnını sevirsən? Leyli. O, Leyli hansı mahnıdır ki, mən bilmirəm.
Mikini. Nur, bəs sənin sevdiyin mahnısıdır. Hansı? Leyli. Leyli. Oynaya bilirsiniz o mahnını? Bəli. Mən Uşaqlar, kim evdə yemək pişirə bilər? Anamız. Yox, özünüz pişirə bilərsiniz. Yox, anamız. Oyuncaq yemək pişirə bilər. Aa, oyuncaqlarla. Məndə də var, pişirə bilirəm. Anama, atama, nənəmə pişirirəm. Ha, ən çox hansı yemək pişirirsən? Məlimə. Mənim iki dənə bacım var. Adları nədir? Bir əmlə, bir nazlıq. Mənki isə mələ biri də uğur. Uşaqlar. Amma mənim də qardaşım adı inayət. Uşaqlar, sizə tort versələr, üzərini necə bəzəyərsiniz? Şam. Sonra nə qoyarsınız? Nəli tort eləyərsən, Nərgiz? Mən keks tort eləyərsən. Mən isə başqasından. Necə başqasından? Nur, sən necə eləyərsən? Kireç deyirsən. Kireç çəkə bilərim. Mən də kremi çəkirəm də, bir də şokoladda. Şokoladda eləyə bilərik. Üstünə şokolad tökərik. Sonra nə tökərik üstünə? Mən çiyələk. Çiyələk. Mən çiyələk. Üstünə çiyələk tökə bilərik.